Hörmətli izləyicilər, videonu izləyib şərh yazmağı və kanalımıza abunə olmağı unutmayın. Əvvəlcədən təşəkkürümüzü bildiririk. Dədəddin mənim, bu günləri bizim ziyarətimiz harədir? Rəşad qardaşımız, bu günləri bizim ziyarətimiz 2 gün öncə biz Biləsvar rayonunun Nəsimi kəndində İbadılar Ruslan Sakit oğlunun ziyarətində olmuşduq. Bugün də eyni qayda ilə həmən kənddə 1993-cü ilin 23 fevralında Nəsimi kəndində anadan olmuş Vəliyev Seyran Nizami oğlunun şəhadətə qovuşduğunun 3-cü dönümü münasibəti ilə biz ziyarətə gedirik, ailəni ziyarətə gedirik. Yəqin ki, biz Milli Qəhrəman Mübariz İbrahimovla yaşadan cəmiyyətimizin bir qrup üzvləri hal-hazırda oradadır. Şəhid ailələri, dövlət orqan işçiləri, yaxınları, kənd nümayəndələri həmişəki kimi ziyarətdə iştirak edəcəklər yəni. Allah cəmi şəhidlərimizi rəhmət eləsin. Allah rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Bəli, bu yol bizim adlandırdığımız zəfər yoludur. Şuşaya gedən yoludur. Allah dövlətimizi qorusun. Amin. Allah bizim prezidentimizə can sağlığı versin, xalqımıza can sağlığı versin ki, biz daim dövlətimizin ətrafında birləşək. Dəmir yumruq. Bir yumruq kimi, dəmir yumruq kimi birləşək. Bəli, şəhidlərimizin qanı hesabı, qazilərimizin sağlamlığının itirilməsi hesabına biz bu zəfər qələbəni çalmışıq. Allah bütün şəhid valideynlərinə səbir versin. Amin. Allah xalqımıza səbir versin. Hal-hazırda da Azərbaycanın sərhəddi tam təmin olunur. Bu, böyük qələbədir. Bu, ümumi Azərbaycanın qələbəsidir. Bu, bir nəfər yox, ümumi xalqın, ümumi dövlətçiliyimizin, ümumi birliyimizin, dəmir yumruğun nəticəsidir. Allah dövlətimizi bir daha qorusun. Amin. Şəhidlərimizi rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Və biz hal-hazırda Nəsimi kəndinə daxil olunur. Yəni ki, bir neçə dəqiqədən sonra şəhidimizin yol kənarında quraşdırılmış xatirə lövhəsini ziyarət edib və onun ailəsinin ziyarətinə gedəcəyik. Vətənpərvər xalq, gördüyünüz kimi üç rəngli Azərbaycan bayrağı kəndin girişində asılıbdır. Bəli, bu özü də bizim gələcək nəsil üçün bir örnəkdir. Şəhid oldu oğlun, görəmədin toyun, sil gözün yaşındakı vətən sağ olsun. Gözü yaşlı yârim, qalmayıbdı halim, bu dünyadan köçdü sevgili yârim. Belə olsun birlik. Şəhidimizin dayısıdır. Allah rəhmət eləsin. Siz çoxu qeyd edirsiniz ki, biz Milli Qəhrəman cəmiyyətlərə şəhid ailələrini ziyarət edirik. Bu ailədə də olmuşuq, amma şəhid eləyə bilməmişik. Çünki ailə Bakıda olur. Bəli. Yaxın məlumatısı. Bəli. Zami qardaşımıza axşam dedim, gedimlə gəlmişim, ailəni ziyarət edirik. Bugün qələbə şəhidlərimizdə bu şəhidimiz haqqında orada məlumat var. Geniş məlumat var. 3 gün haqqında olur. Həyatda qədər.
eləm şəhidlərimizdə. Amin. Allah sizə rəhmət eləsin. Dövlətimiz, kitablar, qəzetlər, əhval, hər yerdə işıqlandırır. Amma biz ictimai bir cəmiyyət olaraq Allah razı olsun. Örnek olarak gelecek nesile her şeyi veririz ki bizim elimizdeki bu şehitlik silahı var. Dünyanın hiçbir ordusu ordumuzun qabağında, bizim əskərlərimizin qabağında qab gətirərməz. Allah şehitlərimizin əhmət eləsin, Allah əskərlərimizin olsun, hərbçilərin olsun. Sağ olun. Şehidimizin qardaşıdır. Allah Salamlarına can sağlığı versin. Milli qəhrəman mübarizələrin onların yaşadan cəmiyyət olaraq 2 ildən Allah xalqımızın bax belə birliyini əlimizdən almasın. Allah o birliyi bizə uzun ömürlü eləsin, daim eləsin. O birlik bir yerdə olanda hər şeyə nəticəyə nail olmalıdır. Biz bu günləri Nəsimi kəndində daha bir şəhidimiz Vəliyev Seyran Nizami oğlunun ziyarətinə gəlmişik. Qeyd edin ki, biz bu ailə bir resimlere gelmiştik, akşam resimlerden danıştık, yani şehirde yaşadıklarına göre biz burada ziyarette olmamıştık. Ama ben dünenleri bizim Mervan kardeşimizle sohbetimiz oldu, Arlama'da can sağlığı isim. Bura bizim gelmemize sebepkar oldu. 44 yıl zefer galebesinde bütün şehirlerimiz gibi Veliyev, Seyran Nizamoğlu'ndan yemin hamı tanıyır, onun qəhrəmanlığı bütün şəhidlərimiz kimi onun da böyük qəhrəmanlığı olmuşdur. Allah bir daha cəmi şəhidlərimizi rəhmət eləsin. Nizami qardaşımıza, cəmiyyətimiz adına, cəmiyyətimizin rəhbəri Əbülfət müəllimin adından başsağlığı veririk. Və biz qeyd edim ki, milli qəhrəman Qulları Zıbrahmovun adını yaşadan bir cəmiyyətik. Əlbəttə dövlətimiz şəhid ailələrinə, qazilərinə öz diqqətini göstərir. Amma biz bir vətəndaş cəmiyyəti olaraq, biz də öz boynumuza düşən o kiçik missiyanı həyata keçirmək üçün borcluyuq. Mən bir çox yerlərdə demişəm, Cəlilabadda biz çəkiliş edəndə bir şəhid anası orada bizə dedi. Dedim, müəllim, sizin gəlişiniz məni çox qürurlandırdı. Çünki biz şəhid valideynləri onsuz da bilir ki, dövlət o qayğını göstərir və gəlməlidir və ona da borcludur. Amma sıravi vətəndaş gələndə, cəmiyyət üzvləri gələndə, biz bilirik ki, bizim övladlarımız yaşayır. Şəhidləri bəli, bizim ziyarətimiz, bura ocaqdır, bura pirdir. Cəlilabaddan bizim bir iş yoldaşımız var, bir Kərbəlaya gedmişdim. Mənə dedilər ki, gəlməyimə bir söz yox. Amma hərəz bir şəhid ailəsini ziyarət edir. Elə bir ki, Kərbəla ailəsi. Allah hamıza can sağlığı versin. O cümlədən Aran uşaqlarının sağlam gələcəyi İctimai Birliyinin təsis etdiyi Qələbə Şəhidləri kitabı 4 cilddən ibarət artıq 1500-ə yaxın şəhidlərimiz haqqında, yəni bizim 3 milyon şəhidimiz haqqında onu yarıdan çoxu haqqında biz burada məlumatlar var. O cümlədə Vəliyev Seyran Nizamoğlu haqqında da 543-cü səhifədə. Yəni, mən o Aran uşaqların sağlam gələcək İctimai Birliyinin işçisiyəm. Buradan İbrahim müəllimə də bu kitabı təsis etdiyinə görə çox təşəkkür edirik. Bu kitab Azərbaycanın müxtəlif rayonlarından, şəhərlərindən olan şəhidlər haqqındadır. Bir dəfə mən çəkilişə gedirdim, mənim maşınımda bir nəfər əyləşmişdi, təsadüfi yolda minəm. O kitab vərəqləyəndə gördüm, arxada ağlayır. Dedim, qardaş oğlum, nə işdir? Dedim, mənim vaxtı ilə əsgərin yaxşıdır. Yəni, təsadüfi, belə şeylərə də biz rast gəlmişik. Ona görə mən Qələbə Şəhidləri kitabını
şahidimizin atası Zanlı kardeşimize təqdimat edirəm. Yani yenə deyirəm, Allah cəmi şahidlərimizi rəhmət eləsin. Bütün qazilərimizə biz heç vaxt fərq qoymamışıq. Mən burada görürəm. Bizim birinci Qarabağ, ikinci Qarabağ, şəhid valideynləri, ailələri, qazilərimiz belə tədbirlərdə iştirak edir. Allah hamıza can sağlığı versin. Allah dövlətimizi qorusun. Görməyə də son vaxtlar Azərbaycanın sərhədi bərpa olunur. Şəxsən mən bir çox yerdə demişəm, bizim ağlımıza gəl-gəl, işlər olur deyirləri. Dəmir birliyin hesabınadır. O bizim şəhidlərimizin, qazilərimizin hesabınadır. Vətənpərvər xalqımızın hesabınadır. Eşq olsun Azərbaycan, yaşasın Azərbaycan. Sağ olun. Bizim Türkün Fəhri Qəzidi də var, hər ayda bir dəfə çıxır. O cümlədən məğlub edilməz jurnal. Biz sentyabr ayının deməli 27-sində çıxırdı qəzet, onda bir qəzidimizi. Yəni burada mənim şiirim də var, Milli Qəhrəman Mübarizə, Qravun Halkında. Bunu da biz xatir olaraq sizə verir. Sağ olun, Allah razı olsun. Təqimin notlarına bilir. Canı əvvəzər olsun. Bütün şəhidlərimizə Allah rəhmət eləsin, yerlərin cəmiyyətindən qazılarımıza və can sağlarımız Allah. Siyərlərimizə də Allah qorusun. Sağ olun, gələn əvvəz var mısınız? Allah qorusun. Siz sağ olun. Əlim, siz də bu məclisə təşrif duyduğunuza görə sizə minnətdarım. Bizim Nəsimi kənd adında sizə minnətdarımızı bildiririk ki, gəldiniz, şəhidlərimizi yad elədiniz. Seyran qardaşımızın atası Nizami kişiyə kitabı təqdim elədiniz. Bunu deyim ki, onun təqdim arasını keçirdiniz. Minnətdarım, Allah sizdən razı olsun. Siz sağ olun. Əlbəttə bizim din qardaşlarımız biz dəfələrlə məclislərdə görürük. Allah sizə can sağlığı versin. Nə yaxşı ki varsınız, nə yaxşı ki bu İslamı biz qoruyuruq, sizə dəstək biz əlbəttə. Sağ olun. Allah razı Vətən sağ olsun Gözü yaşlı yârim Qalmayıbdı halim Bu dünyadan köçdü Sevgili yârim Belə olsun bil ki İstəməzdim mən də Üzülməzdin sən də Məni bağışla Başını vətən sağ olsun Bitəcək həsrətdə Sevgilim əlbəttə Qovuşar cənnətdə Sevənlər bir gün Məni səndən aldı Torpaq ayrı saldı Ayağına müzülmə
versin. Amin. Bu ruhları bize inşallah duacı kadar olsun inşallah. Amin. Salavat diye Muhammed ve Ali Muhammed. Bu cemiyetçi geldiler bu günler şehidimizin kabrini ziyaret ederler. Cami anlıklar ettiler. Salavat diye. Salavatlarımızın, dualarımızın kabuliyete yetişme hakkında Muhammed ve Ali Muhammed'e salavat diye. Allah kabul eylesin, Allah ruhu şad eylesin. Allahümme salli ala Muhammedin ve Ali Muhammed. Allahümme ahfiril mu'minine vel mu'minat. Ve muslimine vel muslimat. Hüsnü cemi şehitlerimizin ruhları şad. Ve bil fatihetimen Çekilişdə göstərdiyi təşkilati dəstəyə görə Milli Qəhrəman Mübariz İbrahimovun adını yaşadan Mübarizlər Cəmiyyətinin təsisçisi Əbülfət Şahmarova, təsisçinin müavini Sədrəddin Əliyevə, Aran uşaqlarının sağlam gələcəyi İctimai Birliyinin sədri İbrahim Hüseynova təşəkkürümüzü bildiririk. Operator Neymət Muradlı, montaj Rəşad Xaliqov, səsləndirdi Anar Əhmədov.